O gizli qəhrəman idi. Amma Tovuz döyüşləri başlayanda öz qəhrəmanlığın üzə çıxartdı o. Qəhrəmanlığın üzə çıxartma ilə də özü şəhid oldu. Şəhidliyi ilə də hər şey tarixə yazıldı. Polad tarix yazmış bir oğlandı. Tovuz döyüşleriyle qığılcımlayan müharibə sentyabrın sonu daha da şiddetlendi ve biz noyabr ayında Qarabağa qələbə bayrağını sancdıq. Torpaqlarımızın geri qaytarılması uğrunda minlərlə əsker vətən deyə vuruşdu. Herkes Tovuz döyüşlərində şəhadətə yüksələn General Polad Həşimovu qəhrəman adlandırdı. Bəli, o qəhrəmandı. Səngərdə şəhid olan general. Artıq Polad Həşimovun şəhadətə yüksəlməsindən bir il ötür. Ailəsi onun anam günü ilə əlaqədar ehsan süfrəsi açıb. Yaxınları və qohumları məclisə gələrək generalı yad ediblər. Təşkil olunan məclisdə ailəsi və yaxınları general Polad Həşimovla bağlı öz təəssüratlarını kanalımızla bölüşüblər. Bu günləri bizim milli qəhrəmanımız general Polad Həşimovun anam günüdür və biz də onun bu burada məclis də onun adına biz də burada gəlib təşrif etib gəlmişik. Çünki o şəhiddir, özdəki nümunə bir insandır. Şəhidlər Qur'an-ı Kerimdə də belə bir ibarə vardı ki, üç tayfə, üç dəstə ölməz sayılır. Alimlər, üləmalər ölməz sayılır. Təqvalı və imanlı insanlar ölməz sayılır. Və bir də ki, qəhrəmanlar ölməz sayılır. Onlar əbədi insanlar üçün nümunədirlər. O cümlədən də Polad Həşimov da, yəni General Polad Həşimov da bizim ən istəkli sərkərdəmizdir, generalımızdır, məhəbbəti bizim qəlbimizdədir. Həmişə biz onu anırıq, həmişə onu biz yad edirik. Bugün də onu burada bu məclisdə yad etməyə gəlmişik və onun haqqında bir şeir yazmışam, oxumaq istəyirəm. Hər yerdə gedirik gör necə söhbət generaldan, hər ləhzə könül almalı ibrət generaldan. Soy adı Peyğəmbər babası Haşimə nisbət, zahirdir bu ismi ilə hekayət generaldan. Bir söylə Polad tək, hanı bir şiiri cavan mərd, səngər də o gün verdi şəhadət generaldan. Şən çöhrəsi insanlığın aləmdə nişani, çatmış bizə çünki bu əlamət generaldan. Hər əskəri övladı kimi bağrına bastı, görmüş vətən övladı məhəbbət generaldan. Çox bikəsə biçarəyə aləmdə mədədkar, öz xəlqi duyub daimi hörmət generaldan. Düşmən qabağında necə mərdanə diyandı, güc aldı vətən eşqinə millət generaldan. Torpaq vətən uğrunda edib canını qurban, dərs oldu bu cürət. Bu rəşadət generaldan meydanda şəhid oldu, qızıl qanı boyandı, ta razı qala şahı vilayət generaldan. Sultan da onun adına bir dəftər açıbdır. Ya Rəbb, sən onu etmə xəcalət generaldan. Allah rəhmət eləsin, ruhu şad olsun. Polad Həşimov haqqında hələ sağkən dostum Rəhimov Vüqar Alxanoğlu hərbi xidmətdə olduğu müddət vaxtı, hansı ki Şəmkir korpusundaydı, Polad Həşimov da həmən vaxtı Şəmkir korpusunun mavini idi. Korpus mavini idi və dostum Vüqar Opuskaya gələn zaman, əskərlikdən məzunə gəldiyi zaman onun haqqında çox gözəl fikirlər bölüşdü mənimlə, xoş danışdı, ağız dolusu danışdı, dedi belə bir adam var, əskərin qayğısına qalır, əskəri çox üstün tutur. Məndə ona qarşı onsuz bir sevgi yaranmışdı. Sonra bir müddət sonra onun şəhid olduğunu eşitdik. Dostum Vüqar da mənə çox pis olduq, üzüldük. Mən özüm də həvəskar bir şair kimi onun üçün bir şeir yazdım, hansı ki ailəsinə təqdim elədim. Və sonda bunu söyləyim ki, bu şehirdən sonra da müharibə oldu. Mən özüm də könüllü getmişdim ora. Qələbə qazandı, sonra paylaşma ikinci şehrim əsr elədim. Və o ikinci şehrim birinci bəndini səsləndirmək istəyərdim. Komandir, gözün aydın, alındı yurdum. Düşməni məhv etdi, müzəffər ordun. Getsən də qələbənin təməlin qoydun. Qarabağ fatihisən, Polad Həşimov. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun, ruhları şad olsun. Şəhid generalın anası Səmayə Həşimova kanalımıza müsahibə verərək oğlu ilə fəxr etdiyini və 8 noyabr zəfər yolunun Polad Həşimovun şəhadəti ilə başladığını bildirib. Oğlumun əlbəttə qəhrəmanlığı haqqında mən çox sözlər danışa bilərəm. 28 illik qəhrəmanlığın bir günə, bir saada onu sığışdırmaq olmaz. Polad qəhrəmanlığı bir mən yox, bütün xalqım deyir. Xalq Polada qəhrəman deyirsə,
mən niyə deməyim ki, xalqım ona da qəhrəman deyir. Polad həqiqətən də qəhrəman idi. Qəhrəmanlığı 28 ildə göstərmişdi öz qəhrəmanlığı və 12-si Tovuz döyüşləri başlayanda Polad həqiqi qəhrəmanlığı üzə çıxartdı. O gizli qəhrəman idi. Amma Tovuz döyüşləri başlayanda öz qəhrəmanlığın üzə çıxartdı. O qəhrəmanlığı üzə çıxartma ilə də özü şahid oldu. Şahidliyi ilə də hər şey tarixə yazıldı. Polad tarix yazmış bir oğlandı. Bu bizim, bizlər gedərik. Neçə illər keçər, əsrlər keçər. Poladın yazdığı tarixlər yaşayar. Azərbaycan xalqı üçün. Bizim gələcək yetişdirmələrimiz üçün, tarixlərimizin yazılmağı üçün. Polad Həşimov Azərbaycanda tarix yazıb. Azərbaycanın İlk generalıdır, Səngərdə şəhid olan. Azərbaycan xalqının fərəyidir, Azərbaycan xalqının qürurudur. Mən ona görə də yetişdirdiyim oğlumla özüm fəxr edirəm. Belə bir oğlu özüm yetişdirmişəm, ona görə də ona fəxr edirəm.